قال فبعزتك لأغوينهم أجمعين إلا عبادك منهم المخلصين. بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، الصلاة والسلام على أشرف الأنبياء وسيد المرسلين نبينا محمد وعلى آله وصحبه ومن سار على دربه إلى يوم الدين. رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي. اللهم علمنا بما ينفعنا وانفعنا بما علمتنا. أما بعد، محترم kardeşler, kadağan olmuş ticaret növlerini devam ettirdik ve daha nöbeti bir 9. Bey'un Neceş. Algı satkıda qadağan olunan növlərdən birisi də bey'un necəş. Bu nədir? Və huvə ən yezidə fi thəməni sil'ati və huvə la yaqsudu şirəə. Deyək ki, almayacağın malın qiymətini qaldırmaq. Xüsusən bu hərəclərdə baş verir. Hansısa bir malı satışa qoyurlar və görürsən ki, eyni malın üzərində bir neçə alıcı var. Yəni, və o malın qiymətini qaldırmaq üçün, görürsən, öz adamları malın qiymətini qaldırmaq üçün hər əsir bir qiymət deyir. Ta ki, yeni, yəni bir müştəri daha baha satana, alana satsınlar deyə. Və baxırsan, satıcılar, orada olan insanlar, hamısı eyni insanlardır. Sadəcə məqsədləri nədir? O alacağın o şeyin qiymətini qaldırsınlar. Və sonunda kiməsə burada qarar baş versin. Qarar keçən dərslərimizdə keçmişdi. Yəni o insana zərər vursunlar. Alan insana. Və deyir ki, bu malı 5 manata satıram. Və baxırsan, almaq istəməyən bir insan deyir ki, mən ona 7 manat verirəm. Başqa birisi deyir ki, mən 10 verirəm. Və başqa birisi və beləliklə malı almaq istəməyən insanlar malın qiymətini qaldırırlar. Və bu da Peyğəmbərimiz sallallahu aleyhi və səlləm nəhə ən bəy'in nəcəş muttəfəqun aleyh. Hədis Buxarədə Müslümdə gəlib. Nəcəş deyirlər. Bu cür ticarəti Peyğəmbərimiz sallallahu aleyhi və səlləm qadağan edib. Sonra mühtərəm qardaşlar, onun yusu bey'ül masrah. Bu nədir? Deyək ki, bir heyvanı satmamışdan öncə bir müddət o heyvanı, sağılan heyvanı sağmırlar. Bir gün, iki gün, üç gün, dört gün, beş gün saxlayırlar ki, görünsün ki, bu yəni süt verən heyvandır. Yəni onun zahirini göstərmək üçün. Zahirini göstərmək üçün ki, bu çox süt verən heyvandır. Qəsddə nədir? Alıcını aldatsınlar. Hətta bu cür ticarət əgər baş verərsə, o ticarətin özü artıq baş verdikdən sonra o səhihdir. Ancaq ki, günahla, haramla bərabər. Yəni, onu edən insan günah qazanmış olur, haram etmiş olur və həmçinin onun bildikdən sonra alan insanın onun qaytarmaq ixtiyarı var. Necə ki, Peyğəmbərimiz sallallahu aleyhi və səlləm buyurur ki, لَا تَصُرُّ الْإِبْلَ وَالْغَنَمَا فَمِنْ تَبِعَهُمَا بَعْدَ ذَٰلِكَ
فَهُوَ بِخِيَارِ النَّاظِرَيْنِ بَعْدَ أَنْ يَحْلِبُهَا فَإِنْ رَضِيهَا أَمْسَكَهَا وَإِنْ سَخِطَهَا رَدَّهَا. Onu sütünü çıkarttıktan sonra, sağdıktan sonra eğer bu eybi bildikten sonra artık o alıcı ihtiyar sahibidir ki onu qaytarsın veyahut saxlasın. Artık ticaret baş verib. Satan adam yani bu günahı kazanmakla satışı baş verib. Ancak alıcı ise orada ihtiyar sahibidir ki onu o eybinə görə qaytarsın. Bildiğimiz kimi evvelki dərslərdə xatırlanmışdır. El-beyyanu bil-xiyari mə ləm yətəfərraqa. Alıcı ilə satıcı ihtiyar sahibidir. Nə qədər ki o məclisdən ayrılmayıblar. Əgər məclisdən ayrıldıqdan sonra heç bir eyib, küsur yoxdursa, heç birinin ihtiyarı yoxdur ki o əqdi, o ticarəti pozsunlar. İlla ki orada müəyyən istisnalar, şərtlər olmalıdır. Sonra möhtərəm qardaşlar min şurutil fəsidə ticarətdə qadağan olunan başqa bir şərtlərdən birisi də bir insana şərt qoymaq ki كأن يقول بعتك هذه السلعة بشرط أن تؤجرني دارك. Bir insana şərt qoymaq ki mən sənə bunu satıram, sən də mənə onun qarşılığında evini icarəyə verəcəksən. Və yaxud da ki mən sənə bunu satıram, sən onun əvəzinə mənə borc verəcəksən. Yəni bu cür ticarəti etmək qadğan olunub. Burada da Peyğəmbərimiz sallallahu aleyhi ve sellem buyurur ki nəhən nəbi sallallahu aleyhi ve sellem bəyətəni fi bəyə. Bir satışda iki satış etmək qadğan edilib. Yəni artıq burada bu insanın bu şərti qoyması sənə bunu satıram, bunun qarşılığında mənə filan işi gör. Və filan şeyi mənə sat və yaxud filan şeyini mənə icarəyə ver. Bu cür şərtləri qoymaq artıq qadağandır. Yəni ümumən bu hədisə bir neçə növ ticarətləri daxil etmək olar ki, yəni bir ticarətdə, bir alqı satqıda İki, alış-satış etmək olmaz. Həmçinin burada möhtərəm qardaşlar deyək ki, hansısa bir malı almaq istəyirsən, yaxınlaşırsan ki, malı alasan, ancaq seçim etməmişsən ki, malı hissə-hissə alırsan, yoxsa onu nəqdi şəkildə alırsan. Burada desən ki, əgər bu malı götürürəm və onu hansı formada ödəyə bilsəm, ödəyərəm. Məsələn, nəqd ödəyə bilsəm, nəqd ödəyərəm. Əgər gücüm çatmazsa, bunu hissə-hissə ödəyərəm. Yəni, bu cür ticarət də qadağandır. Həmçinin burada artıq bir aqdda, bir alqı-satqıda artıq iki satış etmiş oluruz. Həm nəqdi satmış olursunuz, həm də ki hissə-hissə ödəmə ilə. Təbii ki, bildiyimiz kimi hissə-hissə ödəmə ilə icazəlidir, müəyyən şərtlərə uyğun olarsa. Əgər o şərtlərdən kənara çıxarsa olmaz. Yəni, ikisini bir yerə cəm etmək olmaz. Mütləq ikisindən birini seçməliyik. Yaxınlaşarkən deməlisən ki, yalnız
yani niyetinde tutmalısın ki ben bu sat bu alışı nerede edeceğim? Veyahut da ki hisse ödemeyle, kreditle malı alacağım. Onu da o şartlara uygun, halal olan, düzgün olan, yani gecikerken üzerine hiç ne gelmemelidir. Eğer üzerine neyse gelirse artık bu ödeniş ribaya çevrilir. Ve baştan şerti koymalısan ki ben bu şekilde bunu, bu ticareti edeceğim. Sonra mühterem kardeşler, başka bir növ qadağan olunan ticaretlerden birisi de bir insanın demesi ki bu malı senden alıram, eğer ziyan etsem kaytaracağım sana. Bu cür demesi artık o ticareti qadağan edir, haram edir. Bu hallar bəzən baş verir görürsən. Yani hansısa bir malı alır, deyir ki, əgər bu malda, bu maldan xeyir tapmasam, yani ziyan etsəm, o malı sənə qaytaracağım. Artıq bunu etmək qadağandır, haramdır. Çünki alan insan artıq özü təsərrüf etməlidir. Və seçimini düzgün etməlidir başdan. Seçimini başdan düzgün etməlidir ki, sonra ziyan etməsin. Yəni sənin sonradan ziyan etməyin bunun o malı satana, o malı satanda heç bir eyib qüsur yoxdur. Çünki o malı sənə sağlam şəkildə və sənin də razılığından satıb, necə ki Peyğəmbərimiz sallallahu aleyhi və sələm buyurur ki, Əl-müslimunə alə şurutihim. Müslümanlar şərtləri üzərədirlər. Əgər hansısa şərt razılıq, hansısa şərtin üzərində olubsa və o şərtin üzərində də ticarət davam etməlidir. Əgər bu şərtdən qırağa çıxılarsa, artıq onların etdikləri ticarəti, yəni qadağan olunmuş ticarət növlərinə keçir. Burada da, möhtərəm qardaşlar, yəni kiməsə şərt qoyula bilməz ki, aldıqdan sonra bu malda zərər görsəm, bu malı sənə yenidən geri qaytaracağım. Bu artıq məclisə oturduğu vaxt alıcı ilə satıcı qüsurları tam şəkildə bir-birlərinə açıq şəkildə deməlidirlər. Hansı ki, o qüsurları onlar bilirlər. Heç nəyi saxlamaq, gizlətmək olmaz. Çünki orada xeyir tapa bilməz insan. Xeyir, bərəkət olmaz o ticarətdə. Bəzən insan fikirləşir ki, bu eyib yüngül bir eyibdir. Və sual oluna bilər ki, o eyib nə ilə ölçülür? O eyib, möhtərəm qardaşlar, qarşı tərəfə ziyan vurulacaqsa, əgər bu satışla, əgər o qarşı tərəf, onu alan insan ondan zərər görəcəksə, artıq sən onu aldatmış olursan. Artıq eyib belə, bu şəkildə təyin olunur. Təbii ki, elə şey var ki, onu alan insana onun heç bir zərəri yoxdur. Heç bir zərəri yoxdur onun. Hətta gələcəkdə belə, satanda belə heç bir onun fəsadı yoxdur. Yenə də gözəl olar ki, hər bir şeyi sən alan insana bəyan edəsən. Heç nəyi gizli saxlamayasan. Çünki bu haqdır. Amukallah. Və bil ki, üzərində haqdır. Və bu haqqı yalnız onun haqqını ödədikdən sonra sən halallaşa bilərsən.
Ola bilər ki, möhtərəm qardaşlar, balaca bir, xırda bir eyib səbəbindən qiyamət günü əzab çəkərsən. Xırda bir eyib səbəbindən bəlkə də yığdığın bütün malların iflas olar. Ancaq sən onu dərk etməzsən. Bir çox insanlar görürsən, ticarətdə iflas olurlar. Səbəbi nədir? Və ticarətdə etdiyimiz, insanın etdiyi xırda nüanslardır ki, o onun ticarətinin xeyrini, bərəkətini aparır. Və insan onun umrunda olmur. Və ona görə, möhtərəm qardaşlar, necə ki, burada müəllif, şeyx buyurur ki, يَنْبَغِي لِلْمُسْلِمِ الَّذِي يَشْتَغِلُ بِالْبَيْعِ وَشَنْ يَتَعَلَّمَ أَحْكَامَ الْبَيْعِ Deyir ki, ticarətdə olan, alqı-satqı edən hər bir müsəlman onun əhkamlarını bilməlidir. Onun əhkamlarını bilməlidir. Bilmirsə də onu araşdırmalıdır. وَمَا يَسِحُ فِيهِ مِنَ الشُّرُوطِ وَمَا لَا يَسِحُ Hansı şərtlər icazəlidir? Hansı şərtlər qadağandır? Hətta yəkuna alə basiratin fi müamələti. Hətta deyir ki, etdiyi o ticarəti gözəl, basira, açıq aydın olsun. Heç kimə zülüm olunmasın. وَلِيَتَفَقَّتَتْ خُسُومَاتْ وَالْمُنَازَعَاتْ بَيْنَ الْمُسْلِمِينَ Və müsəlmanlar arasında, yəni xüsumət, söz-söhbət, fitnə baş verməsin deyə bu başdan şərtləri gözəl şəkildə hər iki tərəf bir-birinə şərtləri, eyibləri, qüsurları, hər bir şeyi bu başdan gözəl şəkildə bəyan etməliyik ki, müsəlmanlar arasında, möminlər arasında, insanlar arasında Yəni, fitnələr olmasın. Və bəzən görürsən, möhtərəm qardaşlar, hansısa bir qardaş biri ilə ticarət edir və o eybi ona demir. Və sonra bu məsələ biraz da böyüyür. Və görürsən, insanlar arasında o qardaşa qarşı fitnə yaranır, söz-söhbət olur. Və beləliklə etibarını itirir və Allah subhanahu wa ta'alənin qəzəbini qazanmış olur və beləliklə də onun xeyri, bərəkəti ticarətində qalxır. فَإِنْ غَلَبَهَا يَنْشَعُ مِنْ جَهْرِ الْمُتَبَاعِعَيْنِ اَوْ اَحَدُهُمَ بِأَحْكَامِ الْبَيْعِ وَاشْتِرَاتُهُمْ شُرُوطًا فَاسِدًا Və buyurur ki, əgər onların bu ticarətləri cəhil üzərində, cahillik üzərində qurularsa, onları gərək araşdırsınlar. Təbii ki, hər bir insan nə isə bilmir. Heç kim deyə bilməz ki, mən hər şeyi bilirəm. İmam Malik kimi Mədinənin böyük alimi 21 sualla yanına gəlirlər, 19-una cavab vermir, verə bilmir. Və deyirlər ki, ey imam, bəs sən bilmədikdən sonra biz hardan bilək? Deyir, gedin, deyin ki, imam Malik bilmir. Və çəkinmir. Çünki insan bilmədiyi şeyə deməlidir ki, bilmirəm. Vallahi, bu şərəfdir. Bu eyib deyil, bu şərəfdir. Eyib odur ki, insan bilmədiyi şeyi barəsində nəsə desin. Əsl eyib budur. Əsl eyib odur ki, bilmədiyi şeyin fətvasını versin insanlara və insanları azdırsın. Ən salamatı, hansı məsələdə nə isə bilmirsən, şübhəlisən, həmən çəkin. Allahdan qorx, çəkin. De ki, mən bilmirəm. Biz İmam Malikdən üstün ola bilmərik. Mədinədə ondan üstün alim yox idi.
Ancak bizden hansısa birimize mecliste 5 nəfərdən birine sual verende hamı istiyor ki birinci cevap versin. Ha, bu artık o insanın cehaletini gösterir. Necə ki buyurulur ki mən qalə ənə alimun fəhuvə cahil. Kim desə ki mən alimem, bil ki o cahildir. Alim heç vaxt demez ki mən alimem. Alim her zaman özünü arfa planda görür. Her zaman özünü aşağı görür. Her zaman özünü cahil kimi görür. Ona göre vallahi çekinmeyin, tereddüt etmeyin. Hansısa məsələdə nəyisə bilmirsinizsə, bilmiriksə, deməli ki, bu haqda mənim elmim yoxdur. Araşdırıb, baxaram. Həmən çəkinməlisən, tərəddüd etməməlisən. Əgər bilirsənsə, dəlili ilə, sübutu ilə, bəli, onu çatdır. Xüsusən də, möhtərəm qardaşlar, ticari məsələlərdə. Çünki ticaret elə bir məsələdir ki, qul haqları burada çox oynayır. Kiməsə alırsan, kiməsə verirsən, kimdənsə akt bağlayırsan, ittifak edirsən. Ona görə ticaret və bütün məsələlərdə möhtərəm qardaşlar, bilmədiyimiz şeyləri danışmayaq. Bu mövzudan azca kənar olsa da, ancaq çox mühüm bir məsələdir. Vallahi. Çünki nə isə şübhə edərək deyəriksə, o bizim üzərimizdə haqq olaraq qiyamətə qədər qalar. Əgər bilmədən nə isə deyəriksə, o haqq olaraq qiyamətə qədər boynumuzda qala bilər. Ona görə çalışaq ki, hansı məsələlərdə bilmiriksə, onu araşdıraq. Ticarət də belədir. Ticarət biraz həssas mövzudur. O məsələlərdə ola bilər, hər hansısa birimiz xəta eləyə bilərik bilmədən. O bir-birimizə tənbih etməliyik, araşdırmalıyıq. Çünki incəliklər çoxdur ticarətdə. Xüsusən də son müasir məsələlərdə ən çox baş verən məsələlərdən birisi kredit məsələsidir. Burada nə qədər görürsən, izah etsən belə görürsən, qardaşlar yenə də müəyyən çətinliklər çəkirlər. Bu məsələyə qısaca toxunub mövzunu inşallah tamamlayaq. Möhtərəm qardaşlar, bu kredit məsələsində qardaşlar çox bu məsələyə müəyyən qaranlıqlar qalır. Deyək ki, bu hissə-hissə ödəmə ilə hansısa bir malı almaq istədikdə orada qadağan olunan şərtlərə hər zaman diqqət etməliyik. Əgər hansısa bir zid bir şərt varsa, qadağan olunan bir şərt varsa, həmən çəkinməliyik. Ən çox verilən suallardan birisi deyək ki, hansısa bir şirkətdir, hansısa bir deyək ki, şirkətdir, mağazadır, malı satır. Və deyir ki, mən gecikmə olduğu zaman bu malın üzərinə, bu telefonun üzərinə biz heç nə qoymuruq. Biz heç nə bu telefonun üzərinə, aldığın bu malın üzərinə heç nə əlavə etmirik. Sadəcə deyir ki, burada bu blankı doldur, altına qol çək. Bu sadəcə bizim şirkətin qayda qanunudur. Və sən də blankda o vərəkdə oxuyursan ki, gecikmə olarsa filan miqdarda ödəmə etməlisiniz hər gecikmənin gününə görə. Hətta o şifahi desə belə ki, sənə bizdə gecikərkən heç bir ödəmə yoxdur, artıq o şərtə qol çəkməyin qadağandır. Yəni, o şərtin orada olması və sənin ona qol çəkməyin artıq razılıq əlamətidir. Ona görə ən çox baş verən məsələlərdən birisi budur son zamanlarda ki, görürsən, deyir ki, bizdə gecikərkən pul heç nə üzərinə gəlmir. Ancaq sənə qol çəkdirir. Ona görə buna diqqət etməliyik ki, artıq bu
şərt varsa və sən bu şərtə qol çəkirsənsə, artıq sən buna razılaşmış olursan. Və sonra möhtərəm qardaşlar, kredit məsələlərində baş verən problemlərdən birisi də deyək ki, birinci xatırladığımız seçimini başdan kredit olaraq seçməlisən. Və gecikərkən də üzərinə heç nə gəlməməlidir. Və sual oluna bilər ki, əgər gecikdikdən sonra və bu proses necə davam etməlidir? İnsandır, ödəniş etmir. Alıb malı ödəməklə və ödəniş etmir. O zaman, möhtərəm qardaşlar, o verdiyimiz o mal, sahibi o malı artıq ona fürsət verir. Hər bir şirkətin, hər bir mağazanın özünün qayda qanunu var. Deyir ki, bir ay, iki ay ona fürsət verir və yaxud 5 gün, 10 gün fürsət verir, sonra o malı geri götürür. O malı geri götürdükdən sonra o malı çıxarır satışa. O malı o satışa çıxarır və onu satdıqdan sonra o ödəniş edən insanın haqqını verir və öz haqqını da götürür və beləliklə bu ticarəti sonlandırır. Yəni, halal olunan, yəni, təbii ki, dinimizdə hər bir şeyin həl yolu var. Yəni, kreditdə ödəniş etməyən hallarda bu şəkildə, necə ki, alimlər buyururlar, bu şəkildə düzgün olan odur ki, o verdiyin malı artıq insan ödəyə bilmirsə alırsan, satışa çıxarırsan, satırsan və o insan öz haqqını verirsən və qalan, hansı ki ödənişdən nə qədər qalıb, onu da sən özlərinə götürürsən. Allahu alə. Allah subhanahu wa ta'ala bizləri işli faydalanlardan etsin. Allah subhanahu wa ta'ala bizləri doğru dini üzərində sabit etsin. O sallallahu aleyhi ve sellem.